Əziz dostlar, biz bugün Nəzər bəylə birlikdə dulusçuluq aparatında güldan hazırlayacağıq. Daha doğrusu, Nəzər bəy mənə güldan hazırlamağı öyrədəcək. Nəzər bəy, mən artıq işə başlamışam. Və bu əsnada mən sizə bir neçə sual vermək istəyirəm. Ha, verin. Nə sual edirsiniz? Siz neçə ildir bu işlə məşğulsunuz? Doğma qardaşlarım işləyirdi. Onlar mənə əslində deyərdi ki, örgən-örgən mən o qədər həvəsim yoxdur. Deyirdi, məndən çıxmır belə şeylər. Əslində bilmirdim, siz nə tər eləyirsiniz, mənə belə eləyirdim. Örgəndim belə. Biz hazırda güldan hazırlayırıq. Bu güldan hazırlanması bizim nə qədər vaxtımızı alacaq? 10 dəqiqə, 15 dəqiqədə hazır olur. İndi siz baxın, siz nə tər eləməlisiniz ki, bunu siz belə eləqəniz bilə alınmır. Siz bunu biraz sıxmalısınız. Gördüyünüz nə tər sıxırsınız. Bu yuxarı qalxır, belə. Bunun havası çıxır. Bunu əgər eləməsəyiz, bu alınmır. Ümumiyyətlə su tökməlisiniz ki, indi çox yox. Biraz tökməlisiniz ki, əliniz yapışmasın. Səbir tələb edən dulusçuluq sənətinə son vaxtlar terapiya üsulu kimi də müraciət edənlər var. Nəzər bəy, bu işlə hamı məşğul ola bilər, yoxsa xüsusi, yəni dərslər alınmalıdır mütləq? Yox, indi hamısı olur. Prosta səbirli adam lazımdır. Gününüzün çox hissəsini burada keçirirsiniz. Hə, işim həm budur, həm sakitçilikdir. Otururam, həm işləyirəm. Sizin yəqin ki, tələbələriniz də var. Hə, tələbələr var, hə. İndi 4 yaşdan 90 yaşa qədər gəlirlər, hə. Əslində o qocalar gəlir, deyirlər ki, sakitləşsin beynin belə. Həkimlər gəlir. Nəzər bəy, indiyə kimi satdığınız ən ucuz və ən bahalı işiniz neçəyə olub? Bahalısı olub 450 manat olub da. Ən ucuzu 2 manat, 3 manatdan var da, belə xırdalar. Güldanımız artıq hazırdır. İndi isə onu sobaya bişirməyə göndərəcəyik. O bişməyində olsun, biz də hələlik sizinlə sağollaşaq. Növbəti sujetlərdə görüşənədək.